Son illərdə Bakıda ildırım çaxması halları artıb. 90-cı illərə qədər paytaxtda nə göy gurultusu, nə də şimşək çaxması haqqında yazılı bir məlumat yoxdur. 90-cı illərdən sonra, yəni iqlimdə daha kəskin dəyişikliklərin baş verməsindən sonra, hətta Bakıda da tez-tez ildə bir neçə dəfə həm göy gurultusu, həm ildırım çaxması baş verir. 25-30 il ərzində həm yer kürəsində, o cümlədən Azərbaycanda iqlim dəyişmələri bütün təbiət hadisələrinin həm intensivliyi, həm gücü artıb. Araşdırmalara görə ölkəmizdə ildırım çaxmasının ən güclü xarakterik olduğu ərazilər Daşkəsən, Gədəbəy, Göygöl, Şəmkir, Tovuz, Ordubad, Şərur, Balakən, Qax, Qəbələ, Oğuz, Zaqatala rayonlarıdır. Bəs belə halların çoxalmasına səbəb nə ola bilər? Havanın çirklənməsi, havada müxtəlif kimyəvi maddələr, yəni ola bilsin ki, texniki cəhətdən İnkişaf eləmiş şəhərlərdə, zavodlarda, atmosferi çirkləndirən bəzi yerlərdə atmosferin tərkibi dəyişir, ildırımın yaranma üçün daha çox böyük imkan yaradır. İldırım vurması yaşayış binalarında, digər strateji obyektlərdə fəsadlara səbəb ola bilər. Bunun qarşısını almaq üçün də belə yerlərə ildırım ötürücüləri quraşdırılır. Əslində qalanda bütün çox mərtəbəli binalarda, tel antennalarda, sadəcə olaraq ondan bir qədər hündürə çıxan bir deyək ki, metal hissəsi olmalıdır ki, onun o şimşək çaxması zamanı alınan cərəyanı yerə ötürsün. O əgər o yerə ötürülürsə, onun bir fəsadı olmur. İldırım ötürənlər evlərin hündürlüyündən heç olmasa 1-2 metr yuxarı bir məftil, nazik məftildir. O şimdi elə məftildir ki, bıraxır oradan gələndə elektrik cərəyanı o məftillə keçsin. Sovet vaxtı müəyyən binalarda bu ildırım ötürücülər olsa da, yeni tikilən binalarda buna rast gəlinmir. Son vaxtlar binalar özləri dəmir betondan düzəltdikləri üçün bəzən o dəmir beton konstruksiyası ildırım ötürücü rolunu oynayır. Bəzi yerlər, məsələn, zavodlarda o tüstü sobalarının başına ondan 1 metr, 2 metr hündürlüyündə qoyurlar. Ona görə o cəryan məhz gəlir, o ilə yerə boşalır. Qeyd edək ki, ildırım keçid fəsillərində, yaz və payızda daha çox müşahidə edilir. Ölkəmizdə də bu təbiət hadisəsinə əsasən may, iyun və oktyabr-noyabr aylarında rast gəlinir.